qonaq kollektivdən Neftçi 2 komandasından başlayırıq. Mahmud Qurbanov bu 11-liyə güvənir ilk dəqiqələrdən etibarən. Qapıda yenə də 94 Əli Rıza Müştəbəzadəni görəcəyik. 27 Fərid Yusifli, 47 Əskər Hüseynov, 40 Vüqar Həsənov, 98 Famil Cəmalov, 72 Emin Zamanov, 44 Seymur Əliyev, komandamızın kapitanı, 56 Elton Əli Bəyli, 75 Nihad Qurbanlı, 37 Vüsal Əskərov və 79 Mirəli Əhmədov baş məşqçi, professor ləqəbli Mahmud Qurbanovdur. Qarabağ 2-də isə vəziyyət bu cür olacaq. Məşqçi Vasif Vəliyev bu 11-liyə güvənəcək. Əsas heyətlə tanış olaq 95 Məmməd Hüseynov, 39 kapitan Zaur Fərzəliyev, 73 Tolqar Yaqubov, 80 Kamran Məmmədov, 16 Sultan Mustafayev, 71 Kənan Quliyev, 83 Nihad Quliyev, 33 Hüseyin Əliyev, 45 Seyxan Fərəcov, 88 Şirxan Həsənzadə və 15 Musazadə. Hakimlər briqadası ilə də tanış olaq. Yeri gəlmişən görüş başladı. Topa ilk toxunan meydan sahibləri oldular. Qarabağ kollektivi tünd göyrəyini geyimdə oynayıb. Əskər bir qədər arxaya meyillənir topu qəbul etmək üçün. Emin Zamanov ara ötürməsi çox yaxşı alındı. Vüsal Əskərov topu rahat şəkildə qəbul etdi. Daha bir ara ötürməsi Famil Cəmalov və qol. Yox, qol deyil. Top toru yandan silkələdi. Bizi də çaşdırdı bu epizod. Əla hücum izlədiyi Neftçi 2-nin ifasında və Mahmud Qurbanov da bu hücuma görə futbolçularını alqışlayır. Hər şey isə müdafiə xəttindən başladı. Müdafiəçilər topu bir-birinə ötürdükdən sonra Emin Zamanova ötürdülər. Fərəcov sərt mübarizə izləyirik meydanda. Vüsal Əskərov sol tərəfə ötürmə Mirəli Əhmədov bir toxunuşla qapı qarşısına başla zərbə. Qapçı iki cəhddə də olsa topu tuta bildi. Məmməd Hüseynov, Elton Əli Bəyli idi zərbə endirən, özü də başla zərbə endirən futbolçu. Bəstəboy olmasına rəğmən bu epizodda tamamilə nəzarətsiz boş qalmışdı. Amma və epizodun təkrarını izləyirik yeri gəlmişkən. Famil Cəmalovun zərbəsini xatırlayırıq. Bir də Elton Əli Bəylinin başla zərbəsi, bəli, o da yadımıza düşdü. Vüqar Həsənovun uzaq məsafədən zərbəsi. Qapçıdan mükəmməl oyun Məmməd Hüseynov. İki möhtəşəm hərəkət izlədik. Vüqar Həsənovdan ideal zərbə, qapçıdan da bir o. Qaydanı pozdu Mirəli Əhmədov və hakim də ilk hissəni bitirdi. Heç bir dəqiqə də artırılmadı ilk yarıya. Beləliklə, tərəflər fasiləyə qolsuz bərabərliklə yollandılar. Hörmətli izləyicilər, Asko Arena'dan canlı reportajımızı davam etdiririk. 1-ci divizyonun 20-ci turu çərçivəsində Qarabağ 2, Neftçi 2 qarşılaşması və 2-ci hissə başladı. Kəpəz Zaqatala hesab 1-2-dir. Düzəliş edək. Topu rəqibə hədiyə edir. Meydan sahiblərindən daha bir həmlə izləyirik. Sol ayaqlı qüvvətli zərbə qapçı yerindədir. Qapı qarşısında qarma qarşılıq görürük. Qapçı çıxır. Qapıya zərbə və qol! Nihad Qurbanlı fərqlənir. 74-cü dəqiqənin son saniyələrində qapçının kobud səhvi çıxışda Məmməd Hüseynovdan və Nihad Qurbanlı bu fürsəti qaçırmadı. Başla, dəqiq oynadı. Hətta kənardan Qarabağ 2-nin baş məşqçisi, məşqçilər heyəti də hakimə etirazını bildirir. Epizodun təkrarına baxırıq. Var idi mi burada qapçıya qarşı kobudluq, müdaxilə var idi? Burada Məmməd Hüseynovun çıxışda səhvi yol verdiyini görürük. Yəni burada hər hansı bir müdaxilə nəzərə çarpmadı. Yaxınlaşdı. Racing Emin Zamanovdan Vüsal Əskərov ikinci qolu vurmaq olar, amma belə bərbat zərbə lazım deyildi. Emin Zamanov çıxışda bu dəfə səhvsizdi. Çox sərt toxunuş və qırmızı vərəqə. Bu artıq qırmızı vərəqədir. Vüqar Həsənov ikinci sarı vərəqədən sonra komandasını azlıqda qoyur. Son saniyələri Neftçi 2 azlıqda keçirəcək. Oynanılır. Daha doğrusu 6 dəqiqə artırılmışdı, 98-ci dəqiqə oynanılır. Qapıya zərbə! Top toru silkələyir, amma üstdən.
Ve bu da son. Bu da son Neftçi 2. 3 xal aktivinə yazır Nihat Qurbanlının 74-cü dəqiqədə vurduğu gol sayəsində. Neftçi 2 qalib gəlir. Təbrik edirik Neftçi azarkeşlərini. Bu qələbədən sonra aktivimizdəki xalların sayını 43-ə çatdırırıq. 2 hakimiyyətlik yaranır 1-ci divizyonda. Zakatalanın da 43 xalı var. Neftçi 2-nin də 43 xalı var. Və Neftçi 2-nin də hələ ehtiyatda bir oyununun olduğunu xatırladaq.